Ömür payıdı. 20 ildi yuxuda torpaq görürəm. Bir at kişniyi ben sahibin gəzir. 20 ildi yuxuda papaq görürəm. Bu dərdin, bu qəmin az olmur biri. 20 ildi yuxunun yaz olmur biri. 20 ildi fəsilin yaz olmur biri. Gördüyüm yuxunun düz olmur biri. 20 ildir yuxuda çıraq görürəm. Məni sapandın anatın dağlara, bəliyin dumana, qatın dağlara. Bir çəngə mamura satın dağlara. 20 ildir özümü ayaq görürəm. Ruhlar yaşayır. Yaxşını yamandan seçə bilməyim. Büdürüyüm içində, yatım içində. Heç üzü qarıya üzüm gülmədi. Sən ki tanıyırsan, ey ürək, kiməm? Pərvanə olanda o kəs bilmədi. Biganə olanda biləcək kimi.